Mən onunla danışıram, məsəl qiymət məndən deyir, nə alasın, deyirəm, 600-700 manat alasın. Azərbaycan Dövlət Təhlükəsizlik Xidməti İranın yaratdığı casus şəbəkəsini ifşa etdiyini bildirib. DTX İran xüsusi xidmət orqanlarına işləyən 5 şəxsin həbs olunduğunu deyib. Son vaxtlar Azərbaycanla İran arasında gərginlik artıb. İran, sənə nə olub? Bu gərginlik fonunda hər iki ölkə bir-birinin səfirlərini Xarici İşlər Nazirliyinə çağıraraq onlara etiraz çatdırıb. DTX bildirib ki, həbs edilmiş şəxslər İranda təhsil alarkən həmin ölkənin xüsusi xidmət orqanları ilə əməkdaşlığa cəlb olunub. İran hələ ki, bu iddialara münasibət bildirməyib. DTX bildirib ki, saxlanılan şəxslər Azərbaycanda dəniz qüvvələrinin təlimləri, neft platforması, hərbi avadanlıqların olduğu ərazilər, hərbi obyektlər və strateji əhəmiyyəti olan digər məsələlər barədə məlumatları mobil telefon vasitəsilə İrana ötürüblər. Bundan əlavə, DTX WhatsApp tətbiqində müzakirələr, elanlar və digər adlar altında yaradılmış qapalı qrupların ifşa edildiyini bildirib. Qurum bu qruplar vasitəsilə sitat, Azərbaycanda dini dövlətin yaradılmasına hesablanan radikal dini ekstremist ideyaların yayılmasının həyata keçirildiyini sitatın sonu iddia edib.